kanal eskibərə baxırsınız. Şəkinin Cəfəराबाद kəndində Vətən müharibəsinin şahidi Ruslan Sadiqovun anım günü qeyd edilib. Ailəsi, yaxınları qəzilər şahidin qəbrini ziyarət edib, ruhuna dualar oxuyub. Daxili qoşunların Yarasa akustusi təyinatlı dəstəsinin atəş təminatı snayper yarımqrupunun komandiri Ruslan Sadiqov 2020-ci ilin sentyabrında Ermən silahlı birləşmələrinin təxribatının qarşısını alınması üçün başladılan əks hücum əməliyyatlarının ilk günlərindən Vətən müharibəsində iştirak edib. Bildən Şuşaya qədər şanlı döyüş yolu keçib, düşmənin onlarla canlı qüvvəsini və texnikasını məhv edib. Dünya hərbi tarixinə düşən Şuşanın azad edilməsi əməliyyatında iştirak edən baş çavuş Ruslan Sadıqov düşmənə qanunduraraq öz qəhrəmanlığı ilə tarixə düşüb. Şəhidin üç övladı yadigar qalıb.